Aynısı anamızın gözəlliyin vəsf edək. Gözəl analarımızın özəlliyini söyləyək. Mavi gözlü, qara qaşlı, sərbi boylu. Qubanın ağ almasına bənzəri var. Şirin şəkər, noğul kimi sözləri var. Heyran baxan dəniz gözlü anam mənim. Mavi gözlü, qara qaşlı, sərbi boylu, çəməndəki al yanaqlı lalələrə bənzərim var. Aynısı anamızın mavi bank gözləri var. Çox zəhmətə qatlaşıbdı yorulmadan. Barmaqları naxış vurub ilmələrə. İncə-incə öz qəlbinin sevgisini naxışlarla bəzəyibdi, toxuyubdu ilmə-ilmə. Xallara naxış vurub sevə-sevə. Məharəti ölkələri, sərhədləri aşıb keçib, toxuduğu o naxışlı xalçaları eldən elə gəlin köçüb. Bu aynısı anamızın məharəti. Söyləmişdim vəsf edəcək yazan şair, anamızın illər öncə rəssam kimi yaratdığı o bənzərsiz əsərləri, o bənzərsiz xalçaları. Aynısənin yorulmadan çalışmağı, rəqibsizdir, o sevirdi yarışmağı. Öz evində səhər axşam çalışardı, biş-düş edər, o yanardı, alışardı. Övlad üçün kirpiyi ilə od götürər, övladları böyüdükcə o sevinər. Çətinliklə ötüb keçən o illərə boylandıqca sinəsində vuran ürək gah sevinər, köks ötürər. Bu aynısı anamızın şəfqət dolu qəlbi vardı. Belə gözəl analarla ölkəmiz nə bəxtiyardı. Abır həya, İsmət dolu bu analar, qəhrəmanlar böyüdübdü bu vətənə. Yetişdirib bu analar mərd oğullar, cəsur qızlar bu vətən üçün. Doğma diyar, ana torpaq, yaşa yurdum, yaşa yarad. Qoy analar ağlamasın, qoy dünyamız heç bir zaman göz yaşına boğulmasın. Aynısənin həyat eşqi, onun evi, ailəsi, onun gülərüz çöhrəsi valeh edərdi hər kəsi. O mərd qadın, gözəl ana, layla çalar övladına, həzin mahnılar oxuyar, zərif xalçalar toxuyar. Ərinə sadiq dost, yoldaş, əbədi bir qəlbə sirdaş. Aynısənin saf amalı, bənzərsiz ağlı kamalı. Bəzən sərt, bəzən gülərüz, yalan bilməz o düzə düz. Çalışardı gecə gündüz, bu fədakar anam mənim. Mavi gözlü, qara qaşlı, sərbi boylu, al yanaqlı, lalələrə bənzəyirdi anam mənim. Qoy gənclərə